Azərbaycan televiziyasının efirində xəbərlərin növbəti buraxılışıdır. Studiyada Dilarə Səlimdir. Hər vaxtınız xeyir olsun. Prezident İlham Əliyevin Praqaya səfəri, burada keçirdiyi görüşlər və apardığı müzakirələr Azərbaycan diplomatiyasının növbəti qələbəsi ilə yekunlaşdı. Proses göstərdi ki, Cənubi Qafqazda sülh və etimad quruculuğu, Azərbaycanla Ermənistan arasında münasibətlərin normallaşdırılması məsələsi beynəlxalq ictimaiyyətin diqqətindədir. Xüsusilə də Avropa İttifaqı köhnə qitənin enerji təhlükəsizliyində mühüm rol oynayan Azərbaycanın yerləşdiyi coğrafi məkanda əminamanlığın bərpasını istəyir və buna nail olmaq üçün vasitəçi kimi böyük səy göstərir. Biz yavaş-yavaş yaxınlaşırıq sülhə və Şarl Mişelin bu sahədəki fəaliyyətini mən yüksək qiymətləndirirəm. Çünki bildiyiniz kimi Brüsseldə bir neçə dəfə üç tərəfli görüş keçirilmişdir və hər dəfə biz sülhə daha da yaxınlaşırıq. Bu dörd tərəfli görüş Şarl Mişel və Emmanuel Macron tərəfindən təşkil edilmişdir. Və bu görüş zamanı da önəmli məsələlər müzakirə edilib və hesab edirəm ki, bu görüşün də sülh müqaviləsinə çatmaq üçün önəmli olacaq. İstər hərbi, istərsə də siyasi müstəvidə qalib ölkə kimi şərtləri diktə edən Azərbaycan regionda yeni dövrün əsasının qoyulmasında da qətiyyətlidir. Üstəlik, məqlub tərəfin əvvəlki konfigurasiyanı qaytarmaq cəhdləri uğursuzluqla nəticələnir. Azərbaycan tarixi ədaləti bərpa etməklə ATƏT-in Minsk qrupunu, Dağlıq Qarabağ münaqişəsini, ermənilərin status iddiasını bir dəfəlik tarixin arxivinə göndərib. Artıq beynəlxalq arenada da bu kəlmələr unudulub. Bunlar təbii ki, ədalətli olduğu kimi həm də beynəlxalq hüquqa əsaslanır. Ermənistan da üzərinə götürdüyü öhdəliklərə əməl edərsə, Cənubi Qafqazda sabitliyin möhkəmləndirilməsi və regional əməkdaşlığın genişləndirilməsi üçün əlverişli imkan yaranacaq. При наличии доброй воли со стороны Армении мирный договор может быть подписан до конца года. Но время идет, наши инициативы продвигаются непросто. И то, что встретились министры иностранных дел, я считаю, хоть и первая встреча, она не принесла никаких результатов конкретно, но я считаю, что это позитивный шаг. Я думаю, что если будет принято решение в ближайшее время, что рабочие группы двух стран начнут работать над текстом мирного договора, мы можем достигнуть согласование до конца года. Dövlət başçısının oktyabrın 6-sında Praqada keçirdiyi görüşlərdə Avropanın enerji təhlükəsizliyi də əsas müzakirə mövzularından idi. Azərbaycanla Avropa İttifaqı arasında siyasi əlaqələr kimi iqtisadi münasibətlər də uğurlu inkişaf edir. Azərbaycanın coğrafi vəziyyəti və müasir nəqliyyat infrastrukturu Avropa üçün də çox önəmlidir. Həm şərq-qərb, şimal-cənub nəqliyyat dəhlizlərini nəzərdə tuturam. Avropa İttifaqı ölkələri bizim üçün əsas ticarət tərəfdaşlardır və Azərbaycanın geosiyasi məkanda artan rolu əlbəttə iqtisadi sahədə də, sərmayə quruluşu sahəsində də özünü göstərir. Həyata keçirilən enerji siyasəti Azərbaycanın qlobal önəmini daha da artırır. Bu isə onu deməyə əsas verir ki, ölkəmizin dünya miqyasındakı nüfuzu nəinki qorunub saxlanacaq, hətta daha da artacaq. Biz öz enerji layihələrimizi uzun illərdir ki, icra edirik. Sadəcə olaraq indiki dünyada mövcud olan geosiyasi vəziyyət bizim resurslarımıza tələbatı kəskin artırmışdır. Və talih belə gətirdi, əgər belə demək mümkündürsə, bizim bütün layihələrimiz hazır olan vaxtda Avropaya qaza olan tələbat daha da artdı. Rüstəm Mikayılzadə, Rövşən İlyasov, ASTV Xəbər. Oktyabrın 8-də Füzuli Ağdam yolu istiqamətində minalardan təmizlənməyən ərazidə piyada əleyhinə mina partlayıb. Azərbaycan Mina Təmizləmə Agentliyindən verilən məlumata görə hadisə nəticəsində 1989-cu il təvəllüdlü Şəmkir rayon sakini Əliyev Ramin Əmiroğlu və 1986-cı il təvəllüdlü Axsafa rayon sakini Nəcəfov Pərviz Sozalioğlu xəsarət alıb. Xəstəxanaya yerləşdirilən hər iki şəxsin bir ayağı diz nahiyəsindən amputasiya edilib. 1983-cü il təvəllüdlü Qəbələ rayon sakini Abdulxalıqov Səxavət Əlləddin oğlu isə əlindən yüngül xəsarət alıb. Qeyd edək ki, hər üç şəxs yol tikintisi aparılan şirkətin əməkdaşlarıdır. Ə
Ermənistanın Azərbaycan ərazilərində bilərəkdən və davamlı olaraq mina qoyulmasına qarşılıq verilməli və bu pislənilməlidir. Bu barədə Xarici İşlər Naziri Ceyhun Bayramov Twitter hesabında yazıb, minanın partlaması nəticəsində daha iki Azərbaycanlı mülki şəxs ağır yaralanıb. Müharibə bitdikdən sonra 259 nəfər mina qurbanı olub. Ermənistanın Azərbaycan ərazilərində bilərəkdən və davamlı olaraq mina qoymasına qarşılıq verilməli və pislənilməlidir. Minaları dayandırın deyə Nazir Ceyhun Bayramov qeyd edib. Qırxdot günlük vətən müharibəsi başlayan andan televiziya kanallarının proqramı dəyişdirildi, müharibənin gedişini əks etdirən verilişlər hazırlandı və bu istiqamətdə təhlillər də aparıldı. 30 ildir işğal olunan ərazilərimizdən ilk xəbəri cəbhə boyundan ən son məlumatları çatdırılmaq arzusu ilə yaşayan media nümayəndələrinin gərgin, stresli, bir o qədər də məsuliyyətli anları əməkdaşımız Toğrul Quluzadənin reportajında. Füzuli, Cəbrayıl, Qubadlı, Ağdam, Kəlbəcər, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycan. Torpaqlarımız işğaldan azad olunub, gözümüz aydın olsun. Azərbaycan ordusu qisasını döyüş meydanında alır. Xeyli sayda hərbi texnika və canlı qüvvə məhv edilib. Vətən həsrəti ilə illəri qovan, kədəri közə dönmüş gözlər indi sevinir. Bu bizim xoşbəxt sonsuzluğumuzdur. Şuşa Azərbaycandır, Qarabağ Azərbaycandır. Bu görüntüləri, bu təqdimatlar proqnozlaşdırılmayan sevinç gözyaşlarının titrəyən səs telləri ilə bütövləşdiyi peşə mənsublarının, yəni media nümayəndələrinin 2 il bundan öncə məhz 44 günlük vətən müharibəsi ərzində lentə alınan görüntüləri idi. 30 ilə yaxın müddətdə çatdırmaq istədiyimiz, deyərdim, hər an, bu an deyə gözlədiyimiz elə həmin anları yaşadığımız misilsiz hisslər idi. Arzuladıq, istədik və nəticə itibarilə amalımıza da çatdıq. Amma amalımızın mənbəyi isə Qarabağ, Azərbaycan şüarı ilə bünövrələndi. Zaman keçdikcə o günlərin dəyəri daha aydın şəkildə ortaya çıxır. O dövrdə bu duyğuları yaşamaq və ifadə etmək, tamaşaçılara çatdırmaq şübhəsiz ki, hər bir Azərbaycan aparıcısının, jurnalistinin ən böyük arzusu idi və bu arzu 30 il ərzində böyüdərək başa çatdırılmışdı. Əli klaviatura, qulağı radio, gözü TV-də olan tamaşaçılara bu dövr ərzində bütün məhrumiyyətlərə, çətinliklərə baxmayaraq cəbhədən ən son xəbərləri çatdıran media nümayəndələri obyektiv informasiya mühitinin yaradılması ilə yanaşı, düşmənin həyata keçirdikləri təxribatların qarşısının alınması və bu istiqamətin də açdığı fəaliyyətin göstərdiyi Azərbaycan mediası həm informasiya məkanında, həm də döyüş meydanında ölkəmizin ərazi bütövlüyünün qorunması istiqamətində prinsipiallıq nümayişi deyildimi? Bərdə hadisələri baş verəndə təxminən bizdən bir neçə kilometr qarşıda oldu. Bərdənin mərkəzi vuruldu. Biz dərhal operatorum, sürücü və mən bir yerdə hadisə yerinə çatdıq. Gördüklərimizdən dəhşətə gəldik təbii ki. Heç birimiz o müddətə qədər elə bir mənzərə görməmişdik. Nə biz, nə də Bərdə sakinlərinin heç biri. Kimi mağazasının qarşısında müştəri ilə danışdığı yerdə, kimi hansısa bir sürücü taksi fəaliyyəti göstərdiyi yerdə, kimi dayanacaqda durub avtobus gözlədiyi yerdə düşmənin atdığı kasetli bombaların mərmisinə düşdüm. Doğrusu, unuda bilməyəcəyim ömrümün sonuna qədər xəyalımda qalan səhnələrin şahidi oldum. Biz özümüz artilleriya atəşinə məruz qaldıq, ətrafımıza 5 top mərmisi düşdü, orada sürücümüz yaralandı, avtomobilimiz yararsız vəziyyətə düşdü. Stop, stop, stop! Çıx, çıx, çıx! Çıx, çıx, çıx! Çıx, çıx, çıx!
Sana bir şey olmadı. Namik, namik, namik. Yok, sağ buradan. Tez hele. Bak, maşınımız da necuna düştü bak. Biz jurnalistler de informasiya müharibəsinin döyüşçüləriyik. Müharibə başlayan gün 27 sentyabrda mən valideynlərimlə istirahət edim. Sosial mediada, eyni zamanda sosial şəbəkələrdə dinç əhali və hərbçilərimiz arasında etkilər və yaralılar haqqında məlumatları, paylaşımları gördükdə Tərtər rayonuna gəldim. Evə isə 65 gün sonra qayıtdım. İşğaldan azad olmuş ərazilərə gedirdik. Ən əsas məqsədimiz daha çox göstərməkdir. Biz həmin dövrdə nələr etməliydik, nələr etdik, hansı dərsləri çıxartdıq. Bu vəziyyətə baxdıqda, əvvəla biz 44 günü vətən müharibəsi başlamazdan əvvəl bir 30 illik səbir dövrünü yaşadıq və səbir etməyi öyrəndik ki, səbir edərək nələrə nail ola bilərik. Biz səbir edərək qələbəyə nail olduq. Jurnalist kimi həmin dövrdə müharibə jurnalistikasından anlayışsızıydıq və biz müharibənin necə idarə olunduğunu, müharibədə jurnalistin necə özünü aparmalı olduğunu elə müharibənin özündə gördük. Onilik dövr ərzində həm birinci, həm ikinci vətən müharibəsi dövründə media cəhbəsində kadrlarını sonuncu dəfə fokuslayan, cümlələrinə sonuncu dəfə təsdiqləyici işarəni qoyub həyatını itirən əməkdaşlarımız da oldu. Hər an anılan, bugün isə ana televiziyamızın şəhid əməkdaşları cürşəsində əbədi yaşayırlar. Cürşəyə vətən müharibəsindən sonra iki ad əlavə olundu, Sirac və Məhərrəm. Ancaq peşə fəaliyyətini icra edən əməkdaşlarımız vandalların təxribatını müharibədən sonra qurban oldular. Əziz səmcarlar, gecə gündüz demədən gələcəyə daşınan fəaliyyətiniz mahiyyət etibarilə sizi əbədi yaşayan milli maraqlarımızın da döyüşçüsünə çevirdi. Toğrul Qulzadə, Bağır Kərimov, ASTV Xəbər. ATƏT-in Demokratik Təsisatlar və İnsan Hüquqları Bürosunun Twitter sosial şəbəkəsində Azərbaycan və Ermənistan xalqları arasında nifrət hissini artırmaqla milli ədavəti qızışdırmağa və başlanan kövrək sülh prosesini pozmağa yönəlik qərəzli məlumatı dair Ombudsman Səbinə Əliyeva bəyanatı yayıb. Bəyanatda bildirilir ki, Ermənistan Silahlı Qüvvələri tərəfindən azərbaycanlı hərbi əsirlərin qəddarlıqla qətlə yetirilməsi, insanlığa sığmayan digər hərəkətlərə yol verilməsi, işgəncə və təhqirə məruz qalması ilə bağlı çoxsaylı təqsib olunmaz sübutlar mövcud olsa da, ATƏT müharibə cinayəti törədən Ermənistana heç bir reaksiya vermir. Azərbaycan barədə həqiqəti əks etdirməyən qərəzli məlumatları paylaşmağa, sülh yaratma fəaliyyətinin pozulmağa yönəlik addım atır. Biz ATƏT-i tərəflər arasında davamlı sülhün təşviqinə və insan hüquqlarının təmininə xidmət edən ədalətli mövqe nümayiş etdirməyə çağırırıq deyə bəyanatda qeyd olunub. Xocavəndin Edilli kəndində aşkarlanan növbəti kütləvi məzarlıq Bolqarstan kütləvi informasiya vasitələrinin diqqət mərkəzindədir. Bu ölkənin Fakti 24, Çiasa, Novini, Net News, Bullbox, Ultra News, Army Media, Alfars, Novini 247, BTA və digər xəbər agentliklərində 1990-cı illərin əvvəllərində erməni separatçıları tərəfindən öldürülən Azərbaycan əskərlərinin kütləvi məzarlığının aşkarlandığı qeyd edilib. O da vurgulanıb ki, 1-ci Qarabağ müharibəsindən itkin düşmüş 4000 azərbaycanlı haqqında hələ də məlumat yoxdur və Ermənistan kütləvi məzarlıqlarının yerini açıqlamaqdan imtina edir. Məlumatlarda Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyevin Twitter səhifəsində paylaşımına da istinad edilib. Azərbaycan, Gürcüstan, Rumıniya və Macarıstanı özündə birləşdirəcək Qaradəniz sualtı elektrik və rəqəmsal qoşulma layihəsinin reallaşdırılması müzakirə olunur. Gürcüstanda səfərdə olunan energetika naziri Pərviz Şahbazovun ölkənin baş naziri İrakil Qarbaşvili ilə görüşündə bu barədə danışılıb. Görüşdə Azərbaycan və Gürcüstan enerji sistemlərinin ötürülmə imkanlarının artırılması, Azərbaycandan ixrac edilən elektrik enerjisinin Türkiyə və Avropa ölkələrinə nəqlinin təmin edilməsi ilə bağlı məsələlər də nəzərdən keçirib. Baş nazir İrakil Qarbaşvili Azərbaycanın etibarlı strateji tərəfdaş və Gürcüstanın enerji təchizatında əsas rol oynayan ölkə olduğunu vurğulayıb. Belə bu saata bu qədər hadisələrin gedişatını ASTV xəbərlə izləməkdə davam edin. Sağ olun, görüşənədək.